Lənkəranda sərnişin daşıyan avtobus aşıb. Bədbəxt hadisə rayonun Baliton kəndində baş verib. İlkin məlumata əsasən, Paz markalı sərnişin avtobusunun əyləcində olan nasazlıq səbəbindən nəqliyyat vasitəsi yoxuşdan geriyə gedərək yaşayış evinin həyətini aşıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilasediciləri cəlb olunub. Yaralılar təcili tibbi yardım və kənd sakinlərinin maşınlarının köməyi ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Deməli, Lənkəranda baş vermiş avtomobil qəzasında ümumilikdə avtobusun içində 25 nəfər adam olub. Sürücü elə hadisə yerindəcə dünyasını dəyişib. 24 nəfər müxtəlif dərəcəli travmalarla Lənkəran xəstəxanasına çatdırılıblar. Onların 23-ü travmatologiya şöbəsinə yerləşdirilib və hal-hazırda həkimlər onlara yardım göstərirlər. Bir nəfər qadın qapalı kəllə beyin travması ilə reanimasiya şöbəsinə yerləşdirilib. 1975-ci il təvəllüddür. Onun vəziyyəti həkimlərin dediyinə görə ağırdır. Faktla bağlı araşdırmalar aparılır.